Növbəti mövzumuz qadının özünü kişiyə, kişinin də özünü qadına bənzətməsidir. Allah Cəllə Celaluhu belə buyurur. O kəslər ki, böyük günahlardan, rəzil işlərdən, zinadan çəkinərlər, birinə qəzəbləndikləri zaman onun günahını bağışlayarlar. Şura surəsi 37-ci ayə. Abdullah ibn Abbas radiyallahu anh belə dedi. Allahın Rəsulu aleyhissalatu vesselam kişilər arasında özünü qadına bənzədənlərə və qadınlar arasında da özünü kişiyə bənzədənlərə lənət etdi. Səhih Əl-Buxari Əl-Cami-ü Sahih Kitab-ul Libas. Möminlərin anası Ayşə radiyallahu anha belə buyurdu. Rasulullah aleyhissalam kişilərə bənzəməyə çalışan qadınlara lənət etdi. Səhih Əbu Davud Əs-Sunən Kitabul Libas. Əbu Hüreyrə, Allah ondan razı olsun, belə dedi. Allahın Rəsulu aleyhissalatu vesselam qadın paltarı geyinən kişiyə və kişi paltarı geyinən qadına lənət etdi. Səhih Əbu Davud Əs-Sunən Kitabul Libas. Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurur. Cəhənnəm əhlindən iki sinif vardı ki, mən hələ bunları görməmişəm. Bunlar öküz quyruğuna bənzər qamçıları olan və bu qamçılarla insanları vuranlar və əyinlərində geyim olduğu halda çılpaq olan, büzülərək yeriyən, başlarını dəvə hörgücü kimi edən qadınlardır. Bu qadınlar cənnətə girə bilməyəcək. Hətta onun qoxusunu da hiss etməyəcəklər. Halbuki cənnətin qoxusu bu qədər məsafədən hiss edilir. Müslim Əl-Cami-ü Sahih Kitab-ul Libasi və Zinəti. Səhih hədis. Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurur. Kişilər qadınlara itaət etdikləri, yəni əmrləri altına düşdükləri zaman həlak olacaqlar. Zəif Hakim Əl-Müstədrək Kitabul Ədəb hədisi. Qadının lənətlənməsinə səbəb olan əməllərdən bəziləri bunlardır. Örtüyü altından zinətini, qızılını, gərdanını başqalarına göstərməsi, müşk, ənbər və ya buna bənzər tünd qoxular sürtərək özünü başqalarına göstərməsi və bəzəkli paltarlar geyinməsi.